Salam dəyərlən vətənlərim. Allah sizi eləsin, Allah sizi bərxudar eləsin. Dəyərlən vətənlərim, cəbhədən sevindirici məlumatlar ard arası kəsilmir. Əzizən vətənlərim, Azərbaycanda artıq səfərbərlik baş veribdir. Elan bilmirəm, edilib edilməyibdir. Amma bütün respublika üzrə komissarlıqlar, məktublar göndərib. Niqodnulara belə göndərib. Bütün hamı cəbhəyə axın edir. Əzizən vətənlərim, dəyərli Azərbaycanlılar, hamı cəbhəyə axın edir. Təsəvvür edin, indi mən sizə kiçik videolar göstərəcəm. Hə, deməli, ermənilər qaçmaqla məşğuldur. Ermənilər arxalarında, yəni cəbhənin arxasında yollara daldala 5 dənə, 10 dənə post qoyublar. Hərbi polis, mülkü polis. Qaçanları görün necə aparır, indi göstərəcəm sizə. Dəyərli vətən, dəhşətlidir. Ordumuz uğurla əməliyyatlar keçirir. Deyəcəksiniz, şəhidlərimiz var. Döyüşün, müharibənin qanunları var. Olmalıdır. Olmalıdır. Hər an ola bilər hər şey. Müharibənin qanunları var. Ay, iki dənə top filan yerə düşdü. Ola bilər. Müharibənin qanunları var. Məni narahat eləyən iki şey var. İki şey var əsasən. Bir dənə Əlibəyli zonasından top atılmışdı, bizim əraziyə düşülmüşdü. Heç bir hadisə baş verməyib. O da düzəldi yəqin ki. Bir də məmur balaları. Məmur balaların cəbhəyə getməsi. Bir dənə məni narahat eləyən ol. Başqa. Azərbaycanda səfərbərlik baş veribdir. Xalq ayaqdadır. 10 minlər cəbhəyə gedir. Cəbhədə uğurlu əməliyyatlarımız nəticəsində ermənilər qaçır. Bir məlumatda Lalə xanım, Mehribanın qohumu dedilər, Leyla da təsdiq eləyib, zəng eləyiblər. Mehriban Əliyevanın ölməsini, Metsamor Atom Elektrik Stansiyasında partlayışı da artıq Lalə Məmmədova təsdiq elədi. Ermənilər qorxu içindədir, ermənilər xof içindədir, ermənilər qaçır. Amma Azərbaycan xalqı cəbhəyə hərəkət eləyir. Bizim Əliyevlərdən savaşımız var. Qoy bu erməninin anasını ağladaq. Sonra savaşımızı davam elətdirərik. Dəyərli vətənlərim, başqa ordumuz başqa istiqamətlərdən hücum planlanmalıdır. Xankənd, başqa strateji mövqelər, ələ keçirilən torpaqlarımız, hansı ki Qarabağımızın bölgələri qaytarılmalıdır. İndi baxın əzizən vətənlərim. Baxın görün Azərbaycan ordusu, şanlı ordumuz necə hərəkətə keçir. Mən sizə bəzi fraqmentlər göstərəcəm. Sevindirici, çox dəhşət. Çox dəhşət, dəhşət, sevindiricidir. Dəyərli vətənlərim, bu yayımı paylaşın, bəyənin. Allahını sevən hamınız paylaşın. Görün ermənilər qaçan erməniləri necə aparırlar. Bunlar necə döyüşdən qaçırlar. Biz necə hücuma keçirik. Biz elə bir millət deyilik. Baxın əzizən vətənlərim. Baxın. Əzizən vətənəm, təsəvvür edin. Bana necə aparırlar əskər? Döyüşə gedir, döyüşə aparırlar, döyüşməyə. Döyüşməyə aparırlar, döyüşməyə. Görün necə aparırlar, dörd əyəqlər. Allah Allah Allah, şanlı ordumuza eşq olsun. Görün ermənilər necə döyüşə aparırlar. Baxın indi Azərbaycan əskərinə. Baxın bizim millət necə səfərbər olub. Baxın fəxr eləyin millətimizdən. Tovuz rayonu. 10 minlər. 10 minlər. Təkcə bir rayondan 10 minlər. Təkcə bir rayondan 10 minlər cəbhəyə görün necə gedir. Ucu bucağı yoxdur. Bütün rayon cəbhəyə axın eləyir. Bu rayon basılar mı? Bu rayon ancaq basar. Bu millət, bu xalq ancaq basar, basar, basar. Baxın mənim dəyərli vətənlərim. Baxın necə Səlyan, başqa rayonlarda özlü müdafiə batalyonları
Artık hücum batalyonları hazırlayıblar. Eşk olsun Selyana, diğer rayonlara, vətənin qeyrətli olanlara ayaqdadır. Eşk olsun, bağın dəyərli vətənlərim. Başqa rayonlardan necə gəlirlər Tovuz rayonuna? Yeməklərini götürüblər torbada. Gəlirlər, sizin qarşınızda baş əyirəm. Yerli əhali onlara yemək sat. Cəbhəyə yazılana kimi kömək eləyin. Buyurun, baxın. Kasıbı da buradadır, varlısı da buradadır. Əjdahasız, əjdaha. Halaldır, Allah haqqı halaldır. Bağın, nömrələrə bağırsız. Başqa-başqa rayonlardan seriyalar. Millət axışıb, kalonun ucu bucağı yoxdur, əzizən vətənlərim. Millət, bu millət savaş üçün yaranıb da, bu xalq savaş üçün yaranıb. Talışınla, ləzgisinlə, avarınla, tatınla, tatarınla. Udininlə, hamı ləzgisinlə, hamı cəbhəyə gedir. Baxın, biz buyuq. Biz buyuq, buyuq, baxın. Azərbaycan kəşfiyyatçıları erməniləri görün nə günə qoyur. Baxın. Azərbaycan kəşfiyyatçıları erməniləri görün nə günə qoyur Azərbaycan kəşfiyyatçıları. Eşq olsun. Eşk olsun, eşk olsun, eşk olsun. Ay, halal olsun sizə. Ay, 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 ürəyim, ürəyimdən tikan çıxardırsınız siz mənim. Bakı, Bakıda qalır cəmadə. Hamı meydan istəyir. Hamı cəbhə istəyir. Durmaq yox, yola davam, davam, davam. Akstabadan olan artilleriya komandiri sənə xüsusilə təşəkkür edirəm. Şəmkirdən gələn qüvvələr, Bakıdan gələn spesnaz. Sizi baxmayaraq ki, sizi Nəcməddin satdı. Amma siz necə uğurlu hərəkət edirsiniz, mən onu bilirəm. Eşk olsun Azərbaycan ordusuna. Eşk olsun. Nə qədər övgü yağdırsam azdır. Qələbə, qələbə, səfərbərlik də artıq bütün komissarlıq məktublar göndəribdir. Məktublar göndəribdir. Hamı cəbhəyə getməlidir. Hey, könüllülər... Milyonlar getmək istəyir cəbhəyə. Ey Azərbaycan, siz elə döyüşmək üçün yaranmışsınız ki. Hay, bu belə millət niyə bu Əliyevlərin əsarəti altında qalıb? Mən özümdən şübhələnməyə başladım. Özüm-özümdən şübhələn. Hay, qardaş, Allah, Allah, Allah. Halal olsun, halal olsun. Türkiyə, dərhal bayraqları göndər. Mənə bayraqlar lazımdır. SİHA'lar, İHA'lar göndər. Mənə onlar lazımdır. Bizə onlar lazımdır. Dərhal heyətinlə göndər. Orada nəinki erməni əskəri, bir erməninin türküsü də baş qaldıranmasın. Bundan başqa, Türkiyə bir ordunu hazır vəziyyətdə saxla. Onu da bil ki, ermənilərin, Türkiyə bilməlidir ki, ermənilərin arxasında Rusiya var. Bizim də arxamızda Türkiyə var. Türkiyə, NATO olaylara əl qoymalıdır. Qərb, Amerika olaylara əl qoymalıdır. Türkiyə, NATO. Erdoğan, Azərbaycanda... Tanap, Tap, Bakı, Ceyhan kəməri Avropanın enerji təhlükəsizliyi bunu Rusiya ola bilsin ələ keçirmək istəyər. Amma qələt eləyər. Onu ələ keçirmək istəyən qələt eləyər. Bu millət basılmaz, ancaq basar. Hər şey qələbə üçün, hər şey vətən üçün. Hamı cəbhəyə. Bakıda da boş durmayın. Əskərlərimizə şəhidlər ölməz, vətən bölünməz. Meydanlarda əskərlərimizə dəstək verin. Əliyevlərdən savaşımız zaten olacaq. Onsuz da deyirlər Mehriban Əliyeva öldü. Zaten İlham çoxdan ölmüşdü. İlham 17 ildə ölmüşdü. Mehriban da ölübsə bu iş tamamdır. Metsamor da partlayıbdı Türkiyə. Sizə də radiyasiya sıza bilər. Metsamor da partlayış olubdu. Gizlədirlər. Türkiyə olaylara əl qoymalıdır. Bir mənəli olaraq. İlham Əliyev kimdir? Hakimiyyə kimdir? İcazəli, icazəsiz qoşunların yertməlidir. Birinci hədəf. Pilotsuz təyyarələr, SİHA'lar, İHA'lar, bayraqlar gəlməlidir. Dalınla bir ordu hazır gözləməlidir. Ermənistan sərhəddində şanlı türkün, 350 milyonluq türkün qabağında bir dənə, bir ovuç haylar, necə deyim, göt baş atanmaz. Sağ olun, paylaşın. Qeyrəti namusu olan hər kəs, kişiliyi olan hər kəs, vətənini sevən hər kəs. Paylaşsın. Deminin şəhidimiz var. Var.
Allah rəhmət eləsin. Onlara dəyən güllə kaş mənə dəyərdi. Vaxtında mən o səngərdə döyüşürdüm. Əzizim vətənlər, müharibənin qanunları var, ola bilər. Əsas odur ki, zəfərlə çıxaq. Əsas odur ki, itirilmiş torpaqları qaytaraq. Əsas odur ki, ermənilərə elə acılar yaşadaq ki, illərlə, əsrlərlə yadlarından çıxmasın. Sağ olun, paylaşın.